3-cü vəhmlərin gəlməsi. Kində bu cəvrul. Hərmələrin ölçüsü var, cəvranın işlədi və heyb gətirilməsi. Şuda 52-də qəşə ayımız var. Keçən il, 2023-cü ilin aprel ayına sətf etmirəmsə, bu barədə mənim danışığım var idi, səsli haldadı. Mən paylaşmışam onu qruplar da halısındasa, indi istəsə kimsə deyən ataq qrupa indi ola biləsən kimsə eşitməsin və təkrar olsun deyə Ə, mən hələ orada danışılan qısa, mən 12 dəqiqəlik səsdir. Çox məğlili bir ayədir. Sığ kaşa təfsirdir. Ayəyə baxın, diqqətlə bax. Şura 52. Və kəzəlikə əv hayla ilayka ruhan min əmrina. Mə kuntə təbri və məl kitab vəl-iyman. Tərcüməsi: Sənə də beləcə öz əmrimizdən olan bir ruh və getdik. Və sən bundan öncə kitab nədir, iman nədir bilməzdin. Hə, tuturu bunu əlində afə istər. Mən çox görmüşəm. Aslına şura deyir Quranımız də ki, sən iman nədir? Kitabda bilmirdin. Peyğəmbərliyə qədər bilmirdin. Yəni bir azca peyğəmbər sorduqdan imana gəlib. Amma burada bir bir sözləri var. Bax, ələ ilaikan ruhan pisənə vehy etdi ruhi. Nə də məqsəd? Ruhyanınə səhv cavab verir. Vehy etdi. Vehy etdi nə? Vəh vəh ney? Neyvə hidatal Allah. A, yəni. Deməli Quran bir növdə vehy olmaq mənasını da götürülə bilər burada. Mən qısa cavab verə bilər burada. Ki bəzən ki ruhda məqsəd Qurandır. Min əmrilə öz tərəfimizdən. Ma kunta tədri Məlik kitab vələ iiman. Sən bilmirdin kitab nədir, iiman nədir? Kitab nədir? Nə? Tövrat, İncil, Quran, Lov məxfuz, yoxsa Quranda 5-ci məlakə mənzihində qalıb, hələ 5-cidirəm. Siyam peyğəmbərin məktubu. Çünki Siyam peyğəmbərin məktubu da olubulqeyisə mənim padşahına, orada orada məşhur deyil Quran e, Qurandır. Siyam peyğəmbərin kitabıdır. Yəni burada kitab deyil, bə, peyğəmbərsən kitab bilmirdi, nə demədi. Yəni nənə. Loh məxfuzu bilmiriz, Torada bilmirdi. Yoxsa Seyyon peyğəmbər məşğulun, gəl biz öncə tapbalıq ki, əsl məqsəblər nədir? Bunlar iman, iman adı bu Qurancəldə. Bax Quran Kəlmə iman nəyə deyirlər? Necə peyğəmbər imanın yoxdu əvvəllər. Bu barədə e, axaramız səs, təşəmmüs səsi kiminsə baxar, e, qulaq asar va paraqəti üçün buradan hər birini izah eləmişəm bu sözlərin alərimizdə. Çünki ruhdan məqsəd falan şey ola bilər, bu ayə əsasən. İmandan məqsəd ola bilər, bu ayə əsasən. Bəzi hallarda iman salih əməldir, namazdır. Yəni bizim dikldığımız formada peyğəmbərdən qabaq namaz necə olub? Bəhsi ardı bilməzdidir. Bu ayədən də məlum olur. Məlum olur ki, Quran bələdə ruh vasitəsilə Quran bəşərə ruh vasitəsilə vəhylolunmuşdur. Ruh nədir? Ruhul Əmin. Əmanəttar. Əmin. İtibarın ruh. Nə də məqsəd? Yəni mələk. Mələk kimdir? Cəbrail. Və xüsus ki, Quranda var. Ruhdan məqsəd Cəbraildən də böyük, bilmirəm, bir mələyimiz var. Məcəldə odur, Cəbralı deyil. Mıraqıdır. 194-cü ay şurada Allah buyurur ki, Qur'anı Ruhul Əmin. Bax yuxarıca ayədə Ruh deyir. Ba tənəzəllul məlaikətu və ruhu. Baxın Qədər surəsinə, o ki, biz oxuyuruq, qəbr üstündə, Əli qoru qəbr üstünə, onun Yusifdə xeyr etmişsizlər. Oxuyuruq və ya da Əhya gecəsində O surə oxuyurlar. Qadr surəsi. Nədir o dəyə? Tənazzəlül məlaikətu və ruhu. Mələklər və ruh nazil olurlar və olacaqlar. Cəbrail mələq qismindəndisə, niyə bu ruhu ayrıca qeyd edir? Deməli ruh ayrı bir e, məxluqdur ki, ondan üstündür, mələkdən üstündür. Yəni Cəbrailə üstün olduğu üçün burada ayrıca qeyd edilir. Bir ehtimal budur. Bir ehtimal budur ki, ruh olan, e, cəvr olan xüsusi bir imtiyazı, hörməti, nüfuzu olduğu üçün onu alətə arıza qeyd edilir. Bax bu alət ruh yazır. Yuxarıya baxın. Ruh. Amma o versiyada ruhul əmin yazır. Əmanətdə ruh. Bəzən də ki, ruhda məqsəd o belə daha böyük olan mələyidir. Mənə də ki, hətta bürüşü Cəbraildəm ruh gələndə. Amma Ruhul Əmin deyəndə səb cəbraildir. Belə bir fikr nəzərdə də var. 194 şairə Allah vurur. Qurani Ruhul Əmin sənin qəbrə nazil etdi. Biraz sual gəl bax mənim zehnimə. Nazil edən kimdir ki? Allah. Bəli niyədir Cəbrail nazil elədi? Əsl işçi Afın Allahın özüdür də. Əsl iş görən Allahın özüdür. Can alan da Allahdır. Quran nə deyir? Əzrail və ya hətta onun e, bədək mələkləri, can alan mələklər, can alanlar. Can alanlar. Onda can alan əslində kimdir? Quran şəfadır, bəli. Quran e, Allah şəfa verir, bəli. Bu aracı şəfa verir, bəli. Konkret sual, şəfa verən kimdir? Quranda 3 də var. Allah, Quran balalıcə. Nə qədər anıb indi müstəqil bir başa əsl fail, əsl iş görən kimdir? Allahın özüdür. Bunlar vasitələrdir. Allahın izni olmadan heç va belə bilməzlər. Və yaxud da nazaz nazazə baxın, nazazəsinin əvvəldə isə 5-ci ayda var. Fəlmuda 16 əmrə, Allahın əmrlərini icra edən tədbir tökən mələklər Allah andisdir. Və tədbir tökən əlata özü deyil. Allah icra eləmir hamısının. Deməli o icra edir. Amma işlər üç bölünsə barda Allah bizim əməlimizin şahid olduğu halda nə bu kimələri var da? Nəyə belə? Ax özü şahiddir hə. Bularında o onların sarılı ibadəci. Hər şey olduğu halda Allah hər şey birdə halda nə ehtiyaza qəbrə soğusu alınır, nəkil mümküncəni sual cavabı. Bir onlar onun etməkliyi ilə Allaha ibadət edirlər. Olan şey budur. Cəbrail vahi gətirməliyi ilə Allaha ibadət edir. Əzallə həmçə hər bir mələk öz əməllərin ibadat edirlər. Bunlar ibadat ilə sayılır. İş bölücüsü var. İndi nazil olan kimdir? Allah. Və bura niyədir? Ruhun əməyin sənə qəvnalət etdi. Yəni Allahın izni ilə gətirsən sənə verdi. Əsəb verən, göndərən kimdir? Allahın özüdür. O mənalıdır. Beləliklə Qur'anını və ya onun müəyyən hissəsini, da, kürsə zikr aam və ya o müəyyən hissəsini vahi mələyi Cəbrail və Ruhləmin. Baxın bura ki söz deyildə burada. Yəni ayədə məqsəd kimdir? İki nəzər olar. Quranı ya bütün Qurandır, ida müəyyən hissəsini. Və ya hamısının yox müəyyən bir ayə. Yaxşı. Kələtək gətirən kimdir? Ya Cəbraildir, ida çuğ ruhuləmindir, belə dəyiş. İndi bu da nəzər başı nəzərdir ha. Ya Cəbrail hələ ruhdur, Ruhuləmin o bu sır ruh, o bu sır mələyədir. Vəld axından Ruhul Əmin cəvraildir. Ruh isə daha böyüməlidir. Allah tərəfindən peyğəmbər gətirmişdir. Allahın bəşərlə danışığının 3-cü qismi. E, Ki dedi də 3-cü nə idi? Vəhi mələyi Allahın kilamını gətir bəşərə gətirməsi. İndi bunu gətirən kimdir? Mələyidi yoxsa Cərrall üzüdür? Yəni Cəbraldan da böyük olan bir varlıqdır, məxluqdur, bəlkə mələk deyil, mələyi deyil. Və niyə bu da ilə danışın? Çünki adı Ruh deyib. Birsənə ruhu nazil etdik. Mümkünsə ota məqsəd Cərrar olsun, gətirsin sənə ayəni. Cəbraldan da böyük bir mələyi olsun, adı Ruhdur və ya da Quran özüdür. Çünki vəhy ondan. Şey nədir? Quran. Bu barədə inşallah mənim hissəsim var, atam sizə kimisə qeyd 私。